Allah hörmətli xanalar bir daha Allah barək eləsin. Məclisin əvvəlindən dedim ki, bu gözəl elimizə, bu gözəl toyumuza Qardabari'dən gələn dəyəri qonaqlar, qonqlar, əzlər var. Yezlə var ol qazanqlar. Hər zaman gözəl toylarda olasın. Öpürəm. Qardabari'dən gələn Elşad qardaşımız öz ailəsinə xoş gəlib səfələr gətiriblər. Elə bir daha Nadir, bir əmi kimi dəvət elədik, baxmayaraq. Çağırıq sağ olsun, bir neçə ildə oradasın. Qoy hər zaman zəng açanda bax, belə gözəl günlərə, gözəl toylara gəlsin. İndi Nadir, elə də Elşad qardaşım. Qardabandan gələn dəyəri qonaqlar, qohumlar, əzizlər, buyurun, növbə sizlərindir. Həsən müəllim yazır ki, Behral müəllim, dostum bizə qonaq gəlsə, qoç kəsərəm, quzu qurban. Ay, mərd oğlanın bir telindən aməflərin yüzü qurban. Vurğunam şeyrə, qəzələ, həmişə mətləf düzələ. Həyası təniz gözələ, gözəllərin gözü qurban. Qardaşım, xoş gəlirsiniz. Hər zaman toylara, gözəl günlərə. Gözəl təbrik edirsiniz. Yaxınlarınızla, əzizlərinizlə də gözəl bir rəqsirsiniz. Var olun, dəyəri musiqiçilərimiz. Mübarək olsun. Allah xoşbaxt eləsin, xoşa qalırsın. Gələ xoşbaxt etsinlər, uğurlu qızdı, Allah'a yaxşı, dəndələnməyəsin. Var olun, hörmətli musiqiçilərimiz, qalq qardaşım, buyurun, buyurun. Oh,
Allah bərək eləsin. Var olun hörmətli qonaqlar, qohumlar, əzizlər. Hər zaman gözəl toylara, gözəl günlərə gələsiniz. Qonaqlarının, qohumlarının əzizlərinin şərəfinə qeyd edilir. Qarasköfdən gələn ailənin dəyəri qonaqları. Gülənbər qardaşım, xoş gəlmişsiniz öz ailəsinlə. Orxan, xoş gəlmişsiniz. Elə də Balakəndən Vaqif, xoş gəlmişsiniz. Hər zaman gözəl günlərə, gözəl toylara. Gürcüstanın qucağında, Qafetrin qucağında, Əfəndilər ocağında yaşayırsan qara çöpüm. Mənim yezinəm də qara çöpüdür, baxmayaraq burada olsa da. Buyur yezinə, elə də Balakəndən gələn Vaqif. Qədəmləriniz mübarək olsun, var ol yezinə. Bəli. Baxmayaraq, 100 il keçsə də, bax, qardaşım, bu yezinəm də var olasın. Hörmətli qardaşlar, hər zaman Vaqif, xoş gəlirsiniz. Gəlin, görüşək. Sağ ol, verdiyim sözü görə, çox sağ olun. Təbrik edirəm, Mehmet dayı, Gülnara bacını təbrik edirəm. Allah gözləri aydın eləsin. Ondan bara var da gənclərə can sağlığı, könül xoşluğu, Allah xoşbəxt eləsin. Bu dünya durduqca saadətlə firavan yaşamaları deyirəm. Qoy Allah taala onlara öz ürəkləri də vermiş olsun. Mən Bələkəndə yaşamaqla baxmayaraq. Bunda şair Qəlimxan rəhmətli belə gözəl sözü var. Deyir, ey qərib məmləkət, ey qərib diyar, deməyin yollarıma azıb gəlmişəm. Ağlıma nə yazılır Allahım bilər, mən öz dastanımı yazıb gəlmişəm. Könlüm deyir, özüm deyir, kurduyam könlüm dağda. Mən qayalarda deyirəm, bağlıyım ki, çıxdım. Çiçəyim, tağım buradadır. Mən xəstəyəm, özüm, sağım oradadır. Qayalı qulaqlarım, dağım oradadır. Damlayam, qayalardan sızıb gəlmişəm. Özüm özgəyə bildirmə məni, ağladı ağladı, güldürmə məni, sən Allah qürbətdə öldürmə məni, vətəndə qaldığımı qazıb gəlmişəm. Çox sağ olun. Allah xoşbəxt eləsin. Xoşbəxt eləsinlər. Sağ olun. Allah xoşbəxt eləsin. Allah toyumuzu mübarək eləsin. Allah həmişə oğullu, qızlı, nəvəli, nəşəcəli eləsin, ya Rəbbi. Xoşbəxt olsunlar. Toyumuz mübarək olsun. Bu toya sevinənlərin hamısına qurban olun. Kim sevinmir, onun heç şovanda olmasın. Var olun, sağ olun, hamımıza qurban olun. Oh, my.
az qalsın. Deməli növbə bizim ailənin qonşularının şərəfinə qeyd eləyək. Elə qonşular bəlkə də bu toyumuzun elə çox zəhmətini çəkən qonşular var olun. Hörmətli ailənin dəyəri qonşuları. Elə qonşularından baxmayaraq nizamı həm bir əmi kimi, amma bir qonşu kimi yerindədir, qayda qanunla. Vidadi Kirbəy, gözümüz aydın olsun. Vidadi olmasa da ailəsi burada. Böyük qardaş, sizə sözünü kəsirəm. Olacaq, Murad. Olacaq, səhvət edəcək. Vidadi Kirbəy şəxsən səhər mənə zəng açmışdı. Dedi, mənim adımdan həm bütün hər birinizi salamla və məclis səhvini salamla. Bəyimizi gəlimizi təbrik elə. Xoşbəxtlik arz edir sizə. Var olsunlar, var olsunlar. Canı sağ olsun. Sümeyl Kirbəy, gözünüz aydın olsun. Aşırın, bəxtiyarın, Totuq Kirbənin, Akifin, Ədilin, İlhamın, Mehdinin, İmranın, Kamil, Alimin, Rafailın, Ədilin, Nürəddin, Həmid qonşu. Var olun, hörmətli qonşular. Ola bilsin, yaddan çıxan qonşular yəqin ki, olmaz ona görə ki, hər birisi Mamid üçün əzizdir. İndi hörmətli ailənin dəyəri qonşuları. Qonşular gələ qədər bir anda ayaq qalır. Qonşular gələ qədər bir anda qonşular yaxın gələ qədər bir iki dəyə qalır olsun. Var olun, var olun. Hörmətli qonşular. Adını çəkdiyim qonşular yığılana qədər bu balaca. Maşallah, Allah saxlasın qardaşım. Bütün balaları deməli Məhəmməd Əli Əmoğlu. Elə də mahal. Buyurun, hörmətli qonşular. Allah xoşbəxt. Xoşbəxt olsunlar. Ağırlı olsunlar, mübarək olsun, başa varsınlar. Mübarək olsun, xoşbəxt olsun. Maşallah, meydan. Oldu, Hasan. Deməli, gözəl qonşular, əziz qonşular, gözləriniz aydın olsun. Vəkil müəllim, o oynayanların o balaca bizim əmioğlu Nurun oğlu. Allah sağlasın, bütün balaları. Dəyəsən, kökümüzdə bir rəqs edər çıxan inşallah. Sənətkarlar.
Konuşurlar. Ben yine de diyorum. Bir iki tane sağlıktan sonra yine de növbe konuşurlarım olacak. İnşallah. Toyumuzun esas tarafı olan kudaları şerefine gidiyor. Hürmetli kudalar, gözümüz aydın olsun. Sibe hanımın geldiği ailede sevincini tapır. Yakın gel senin kadın. Beşik başında dayanıp güzel bir ana olsun bu güzel günlerde. Ve gelecekten Allah'tan arzu edirim. Baba kimi, hala kimi, dayı kimi tevet edir. Gözümüz aydın olsun. Sizinle birlikte gelen kardeşler, bazılar, analar, gözümüz aydın olsun. Buyurun. Sağ olun. Başta geldi konakların, kutaların. Elbette her şey bilendi. Sağ olsunlar. Koşa karşısınlar. Koşa yarısınlar. Oğlu şahlı olsunlar. Bu kutarlık esirden nesile, nesilden nesile eserlere geçsin. Eserler yüzyıllarındır. Daim olsun. Ne der istiyorlar öyle yaşasınlar. Özlerin rehler kim yaşasınlar. Daha bizim arzuladığımız belki onlar azlık eder. Bu özler ne tercih ile yaşasınlar. Allah hoş şahit olsun. Sağ olun. Var olun, var olun. Hürmetli kutalar. Şimdi buyurun. Teğmen buyurun. Senin kadın alma. Hadi buyurun. Yakın, yakın gelin göreş. Koy bize deri hoşbaktır. Koşa karsınlar. Doğru şahit olsunlar. Kaynanasın, kaynasın sözüne bakanlar olsun. Ha, hürmetli kudalar. Reyelin sizden şu. Thank you.
Hər birinizə Allah razı olsun. Çox sağ olun. Var olun. Allah canınızı hər birinizə sağlıq versin. Var olun. Vallahi elə biz olsun məsələ olsun. Oturun. Hələ toyumuz yeni başlayır. Thank you.
Harold Timur'a gelin.